Cavarı. He. Onu şeye göndərəsi Moskvadan biri. Qalasını var. Amma qalan yox. De. Sülasan papamıza. Yaxşı papamıza. Deyin elə mən gedirəm elə bu dünyadan. Köçüb hara gedirəm elə bu dünyadan. Deyirəm ay ellər mən öləndə mənim öyün. Mənim üstümdə yar ətri var, yar ətri var. Ömrümü günümü verib gedirəm. Özüm bir ölkədən köçüb gedirəm. Harayma çatmayıb çatanım yoxdur ay ellər. Elə ay qardaş. Vallah bu dünyadan köçüb gedirəm. Bu dünyadan köçüb gedirəm. Qəşək bir dənə. Çox harayladım. Ey çox harayladım. Harayma çat. Adaqlar, adaqlar, adaqlar. Ömrüm günüm hədərdi. Nə dərdim, nə qəmim var mənim. Elə nə dərdim, nə qəmim var mənim. Bir qəşəncə oxu xəqəqə. Bir yaxca mahnı oxu, ilk seyəcək yox. Yar gərək yarın qeydinə. Her yar yarın gələn qeydinə. Qaldım yalvara, yalvara. Açdı külmün eydinə. Yenə yalvara, yalvara. Az qalmışdı toyum quca, ay ellər yar saxla.